Mən Yusifli Azər Nazim oğlu, Ağstafa rayon Böyük Kəsik kəndi. Mən Abbasov Fərrux Azəroğlu, Ağstafa rayon Zəlixan kəndi. Mən Abdullayev Elgin Əmirxan oğlu, Ağstafa rayon Qırılı kəndi. Mən Abbasov Zöhrab Natiq oğlu, Ağstafa rayon Eynallı kəndi. Mən Abdullayev Nihat Adil oğlu, Ağstafa şəhəri. Mən Avdiyev Orxan Habil oğlu, Ağstafa rayon Pirli kəndi. Məmə Babayev Mustafa Elman oğlu, Ağstafa rayon Xətai kəndi. Mən Babayev Orxan Sarvan oğlu, Ağstafa rayon Qarahəsənli kəndi. Mən Bağırov Aqil Fazıloğlu, Ağstafa rayon Muğanlı kəndi. Mən Bəşirov Akif Vahidoğlu, Ağstafa rayon Soyuqbulaq qəsəbəsi. Mən Cəfərov İbrahim Şamiloğlu, Ağstafa rayon Yenigün kəndi. Mən Cəlilov Xaləddin Asiloğlu, Ağstafa rayon Yenigün kəndi. Mən Əhmədov Mahmud Fermanoğlu, Ağstafa şəhəri. Mən Ələkbərov Məhəmmədəli Bayramoğlu, Ağstafa rayon Poylu kəndi. Mən Ələzgərov Mətləb Vüqaroğlu, Ağstafa rayon Köçəzgər kəndi. Mən Əlizadə Xəyal Nəsrəddinoğlu, Ağstafa rayon Vurğun qəsəbəsi. Mən Əmrov Emin Əvəzoğlu, Ağstafa rayon Qırılı kəndi. Mən Həsənli Elçin Vaqifoğlu, Ağstafa rayon Həsənsu kəndi. Mən Həsənov Elnur Elmanoğlu, Ağstafa şəhəri. Mən Həsənov Faviz Şahinoğlu, Ağstafa rayon Dağkösəmən kəndi. Mən Hüseynli Əli Heydər Səlahəddinoğlu, Ağstafa rayon Qırılı kəndi. Mən İbrahimov Elçin Rövşənoğlu, Ağstafa şəhəri. Mən İmaməliyev Eldin Elsəvəroğlu, Ağstafa rayon Qırılı kəndi. Mən İsmailov Bahəddin Temrazoğlu, Ağstafa rayon Muğanlı kəndi. Əndən İsmailov Rəhman Mehdioğlu, Ağstafa rayon Muğanlı kəndi. Mən Kərimov Süban Murtuzoğlu, Ağstafa rayon Qıraq Kəsəmən kəndi. Mən Mədədov Asif Nəsiroğlu, Ağstafa rayon Kolxəlfəli kəndi. Mən Məmmədli Fazil Azimoğlu, Ağstafa rayon Vurğun qəsəbəsi. Mən Məmmədli Rüfət Didodoğlu, Ağstafa rayon Soloğlu qəsəbəsi. Mən Məmmədov Asəf Mehmanoğlu, Ağstafa rayon Qoylu qəsəbəsi. Mən Mehdizadə Qurban Aydınoğlu, Ağstafa rayon Göycəli kəndi. Mən Məmmədli Turan Raqifoğlu, Ağstafa rayon Göycəli kəndi. Mən Məmmədov Etibar Sadayoğlu, Ağstafa rayon Yaradullu kəndi. Mən Namazov Mahmud Ələsgəroğlu, Ağstafa rayon Qıraq Kəsəmən kəndi. Mən Namazov Taleh Zülfəlioğlu, Ağstafa rayon Düzqışlaq kəndi. Mən Nəzərli Vasif Zahidoğlu, Ağstafa rayon Vurğun qəsəbəsi. Mən Orucov İlmir Elyaroğlu, Ağstafa rayon Poylu kəndi. Mən Orucov Xudayət Vilayətoğlu, Ağstafa rayon Aşağı Kəsəmən kəndindən mənəm. Mən Piryer Elşən Şəfalətoğlu, Ağstafa rayon Kolxəlfəli kəndi. Mən Qəfərov Rəvan Elxanoğlu, Ağstafa rayon Dağkəsəmən kəndi. Mən Quliyev Rusif Asimoğlu, Ağstafa rayon Yenigün kəndi. Mən Quliyev Təbriz İlqadaroğlu, Ağstafa rayon Qırlı kəndi. Mən Saliyev Aqil Anaroğlu, Ağstafa rayon Qarayazı qəsəbəsi. Mən Səfərov Əfqan Nadir oğlu, Ağstafa rayon Həsənsu kəndi. Mən Şıxməmmədov Hikmət Azəroğlu, Ağstafa rayon Dağkəsəmən kəndi. Mən Şıxməmmədov Natiq Zakiroğlu, Ağstafa rayon Dağkəsəmən kəndi. Mən Süleymanov Orxan Orucoğlu, Ağstafa rayon Soloğlu qəsəbəsində. Mən Vəliyev Ayxan Kamiloğlu, Ağstafa rayon Dağkəsəmən kəndi. Mən Yolçuyev Azad Nizamioğlu, Ağstafa rayon Kolayır kəndi. Mən Mustafayev Ramiz Bağbanoğlu, Ağstafa şəhəri. Mən Bayramov İlkin Bayram oğlu, Ağstafa rayon Pirili kəndi. Mən Murad Seyfəddin Mahmudoğlu, Ağstafa rayon Böyük Keçi kənd. Mən Omarov Eşqin Nəsiboğlu, Ağstafa rayon Aşağı Kəsəmən kəndi. Mən Mustafazadə Vəli Ceyhunoğlu, Ağstafa rayon Qarahəsənli kəndi. Mən Sadıqov Samir Cəbrayıloğlu, Ağstafa rayon Qırılı kəndi. Mən Tanverdiyev Amil Elşənoğlu, Ağstafa rayon Poylu kəndi.